Dövlət Sərhəd Xidmətinin Qazax Əlahiddə Sərhəd Diviziyasının hərbi qulluqçusu Başçavuş Hacıyev Pərviz Azəroğlu odlu silahdan atəş açaraq intihar edib. Dövlət Sərhəd Xidmətindən verilən xəbərə görə, hadisənin hərbi xidmətlə bağlı olmayan səbəbdən baş verməsi müəyyən olunub. Faktla əlaqədar prokurorluq orqanlarının əməkdaşları ilə birlikdə araşdırma tədbirləri həyata keçirilir. Dövlət Sərhəd Xidmətinin rəhbərliyi vəfat edən hərbi qulluqçunun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir.